Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Qatar Göyçay sakinini vurub. İyun ayının 21 saat 12 radələrində Göyçay rayon sakini 1977-ci il təvəllüdlü Akif İbrahimovu qatarı vurub. Nəticədə aldığı xəsarətlərdən dünyasını dəyişib. Müəyyən edilib ki, Bakı-Tbilisi dəmiryol xəttinin Ucar rayonu ərazisindən keçən 234-cü kilometrliyində hərəkətdə olan qatarın Akif İbrahimovu vurması nəticəsində aldığı xəsarətlərdən hadisə yerində ölmüşdü. Faktla bağlı Ucar rayon prokurorluğunda Cinayət Məcəlləsinin 262.2-ci, yəni dəmir yolu, su və ya hava nəqliyyatının hərəkət təhlükəsizliyi və istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanmışdı.